Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördü, hər kəsin günü uğurlu olsun inşallah. 19 fevral 2024-cü il. Gördüyünüz simentaldan dönmə, dügək, yanı balalama satılır. Mal sahibi dediyinə görə 10 gündə doğub, altındakı bala alaqara cinsindən olan gördüyünüz kimi dişi baladır. Gün ərzində mal sahibi dediyinə görə təmiz 8 litr süd verir. Hal-hazırda gördüyünüz bu yanı balalı mal satılır. Qiymətin 2350 manata deyir. Real alıcı olsa aşağı yeri var. Hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın. Mal sahibi dediyinə görə zəif yemlə verir bu südü. Yaxşı yemlənsə südün 15 litrə kimi qaldırar. Hər kəsə öncədən təşəkkürlər.